Salam dəyərli əmlakaz kanalının izləyiciləri. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizlərə təqdim edəcəyimiz ev e, Binəqədi qəsəbəsində Mikail Ələkbərov küçəsində yerləşir və təcili olaraq satışa çıxarılıb. E, təcili olaraq satıldığı üçün qiymətində endirim də edilib. Gördüyünüz binanın e, evin giriş hissəsidir, dərvozasıdır. Daxil olaq evin həyətinə və həm həyəti, həm də evin özü ilə sizi yaxından tanış edək. Hazırda evin həyət hissəsindəyəm. Həyəti e, betondur, bir maşın yerləşir, zəncirəmisi var, gecə işıqlandırmaları mövcuddur. Yerdən 5-6 e, daş kürsülüdür. Həyətində gördüyünüz kimi sayğacları qoşulub, hazırdır. Su sistemi var həyətində. Ev, ev evdə hər bir şeyin işığın, suyun, qazın hər bir şeyin sayğacı qoşulub, hazır vəziyyətdədir. Evin giriş qapısını görürsüz. Daxil ola təvə və evə evi sizə daha yaxından təqdim edək. Hazırda evin dəhlizindəyik. Bütün otaqlara giriş dəhlizdəndir. Də qeyd edək ki, ev 1 sot torpaq arasında tikilib və 2 otaqdan ibarətdir. Dəhlizə daxil olduqda sağ tərəfdə evin mətbəxi yerləşir. Geniş bir mətbəxi var. Ev tam təmirlidir, hazırdır. Mətbəx işıqlıdır, pəncərəsi evin həyətinə açılır. Binəgədi kəsəmsə, Mükərrəm Ələkbərov küçəsində yerləşir bu ev. Qəizaqyəndən Dəhlizə 133 və 170 nömrəli marşrut yolunun üzərində yerləşir. Dəhlizə qayıtdıqda sol tərəfdə evin qonaq otağı yerləşir. Qonaq otağı işıqlıdır, pəncərəsi evin həyətinə açılır. Kombinə fiatlarını görürsüz, hazır vəziyyətdədir. Evdə su, qaz, işıq daimidir. İstilik sistemi kombidir. Bu istiqamətdən də sizə qonaq otağı təqdim edək. Və qaldaq yəndən dəhnizə. Dəhlizə, dəhlizə qayıtdıqda qonaq otağı ilə üzbəüz və dəhlizin sağ tərəfində yataq otağı yerləşir. Burda da həmçinin işıqlıdır. Pəncərəsi vinarxa tərəfə açılır. Normal odacıklardır. Qeyd etdik ki, ev 2 otaqdan ibarətdir ümumi lilikdə. Binə qədə qəsəbəsi Mikayil Ələkbərov küçəsində yerləşir. Evin sənədləri bələdiyyə sənədi və qeydiyyat yolu ilədir. Evə qeydiyyata düşə bilərsiniz. Sənədləşdirmə notariusdan notarial qaydada ə, aparılır. Dəhlizdə üçün şübhəlü də gördünüz kimi üzərində qapının, giriş qapısının üzərində e, pəncərəsi var. Və son olaraq evin e, son hissəsi olan sanitar qovşağını sizə təqdim edirəm. Evin sanitar qovşağını görürsüz. Hamam, tualet hər kəsi bir yerdədir. Havalandırması mövcuddur. Aksesuarlar quraşdırılmayıb. Müştərinin istəyinə uyğun olaraq quraşdırılaraq təhvil veriləcək qiyməti 33000 manata satışa çıxarılıb bu ev. Qeyd edək ki, evin qiyməti endirimə endirim edilərək satılıb. Real alıcılarla təbii ki, qiymətlə razılaşma da olacaq. Satıcı ilə əlaqə saxlayıb ev haqqında daha geniş məlumat əldə etmək istəsəniz, satıcı ilə əlaqə saxlamaq üçün, həmsün evi gəlib yerində görmək üçün videomuzun sol aşağı küncündəki nömrələrlə əlaqə saxlaya bilərsiniz. Həmçinin siz də öz əmlakınızın elanını əmlakçı saytında, Facebook və Instagram səhifələrində, həmçinin YouTube kanalında yerləşdirərək reklam etmək istəsəniz, bunun üçün videomuzun sol yuxarı küncündəki nömrələrlə əlaqə saxlayaraq sifarişinizi verə bilərsiniz. Videomuzu bəyənməyi, rəy bildirməyi, kanalımıza abunə olaraq yeni videolardan da xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmək ümidi ilə, hələlik